Beyləqanlı ailə 8 yanvar tarixində axşam saatlarında sərhədi keçərək Ermənistan vətəndaşlığını almağa hazırlaşır. Bu barədə A24 AS saytına ailə üzvü Rahilə Kərimova məlumat verib. Bir müddət öncə ailə daxili münaqişə ilə bağlı saytın redaksiyasına şikayət ünvanlayan sözü gedən xanım aidiyyatı qurumların onların problemi ilə maraqlanmadığını bildirmişdi. Şikayətlərinə baxılmayacağı halda Ermənistan ərazisinə keçib vətəndaşlıq alacaqlarını deyən Rahilə Kərimova az öncə A24 AS-ın müxbirinə zəng edərək artıq ailəsi ilə birlikdə sərhəddə olduqlarını bildirib və deyib ki, onlar bir neçə dəqiqədən sonra Ermənistan ərazisinə keçərək bu ölkədən vətəndaşlıq istəyəcəklər.